Uzun yol keçib, bir çox ölkələr bu yöndə xeyli irəliləyiş əldə ediblər. Bəs görəsən, ölkəmizdə süni ətin istehsalına münasibət necədir? Süni ət ilk dəfə Holland biomühəndisləri tərəfindən sınaqdan keçirilib. 2018-ci ildə isə İsraildə ilk süni steak hazırlanıb. Amma bu layihənin üzərində işləyən mütəxəssislərin öz sözlərinə görə həmin ətin dadı idealdan uzaq olub. Azərbaycanda da süni ətin istehsalı hazırda müzakirə olunan mövzulardan biridir. Amma bunun üçün ölkəmizdə uyğun texnologiya yoxdur. Sağlam qidalanma üzrə mütəxəssis Məhsəti Hüseynova bildirir ki, bu planın reallaşdırılması üçün yeni texnologiyaların alınması vacibdir. İlk olarak onu qeyd eləmək istərdim ki, süni ətin hazırlanmasına bir çox səbəblər göstərirlər. Buna ekologiyanın çirklənməsi ilə yanaşı insan sağlamlığına vurduğu zərərləri göstərə bilərəm ki, məhz bilirik ki, bir çox xəstəliklər insanlara heyvan mənşəli qidalarına məhz ət vasitəsilə keçir ki, buna brusilyoz, salmonella, quş qripi, donuz qripi, Afrika vəbasını göstərə bilərik və süni ətin hazırlanması bu kimi xəstəliklərə tutulma riskini demək olar ki, sıfıra endirəcək. Bir çox hallarda insanlar süni ətlə saxta əti səhv salırlar. Saxta ət tamamilə kimyəvi reaksiyalara məruz qalaraq hazırlanır. Lakin süni ətin istehsalında belə hallara rast gəlinmir. Süni ət təbii vasitələrin qarışığından, soya, paxla, rəng komponenti kimi isə çuğundurdan istifadə etməklə yaradılır. Buna görə də insanlarda çaşqınlığa səbəb olur. Bəs bu ətlərdən hansı daha faydalıdır? Ümumiyyətlə, təbii ət düşünürəm ki, daha faydalıdır. Çünki 100 illər boyunca insanın yaradılışında, genetik kodlarında təbii əti qəbul etmək və bunun üçün artıq faydalı xüsusiyyətləri formalaşmışdır ki, məsəl üçün bir çox vasitələr var ki, mikroelementlər var ki, biz bunu məhz ətdən alırıq. Buna da dəmiri göstərə bilərik və düşünürəm ki, süni ətdə bu vasitələr heç biri olmayacaq. Sadəcə doyum vasitəsi kimi və ətdən aldığımız mikroelementlər olmadan istifadə edəcəyimiz bir kütlə olacaq. Maraqlıdır ki, insanlarımız bu barədə nə düşünür? Süni ətdən istifadə edərlərmi? Yəqin ki, eləyərlər. Çünki bu dəqiqə indiki ərzaqların içində süni ilə naturalisi bilinmir ki. Yox, ümumiyyətlə siz istifadə edərsiniz? Mən yox. Niyə? Elə, bir şey ki, sünidir. Süni mayalanma yolundan şey olan orqanizmə nə xeyir verə bilər ki? Mən şəxsən istifadə eləmərəm. İnsan orqanizmə həlbəttə ki, ziyan ola bilər. Bir var canlı, canlı, yəni ki, bir təbiətin yetişdirdiyi bir ət. Yəni ki, heyvanlardır, nə bilim, yediyimiz məhsullardır. Bir təbiət yetişdirir. Bir də bəs süni şəkil. Yəqin buna ehtiyac var, çünki əhalinin sayı da artıb, qidayla bağlı müəyyən problemlər var. Məncə, aidiyyəti orqanlar düşünüb doğru addım atsa, heç kəsə problem olmaz. Süni əti nə edirəm mən? O da yəqin hansısa xəstəliyin bir törədicisi olacaq, o da. Nə qədər yağlar var, saxta-saxta, yumurtanı, paraşok, nə bir yiyən-yiyən şeylər edirlər. Məncə, yemərəm mən. Süni istesinin ətin heç bir keyfiyyəti olmaz, zərərdən başqa. Yəni, süni əti mən tam keyfiyyətli qida məhsulu kimi qəbul edəmirəm. Ağlım kəsmiş o keyfiyyətli qida məhsulu olsun. Hazırda süni ət istehsalının kütləviləşməsinə mane olan əsas səbəb texnologiyaların hələ də nisbətən baha olmasıdır. Belə ki, süni ətdən düzəldilmiş burger orta hesabla bugün öz təbii analoqundan 6 dəfə baha başa gəlir. Amma istehsalın genişlənməsi, həmçinin bazarda tələbatın yüksəlməsi ilə təbii ətin süni analoqunun istehsal və satış qiyməti də aşağı düşəcək. Əkbər Allahverdi, Elçin Hacı.